Polşada keçirilən 3-cü Avropa oyunlarında qılınc oynatmanın sabliya növü üzrə qadınların şəxsi yarışda mübarizəsi yekunlaşıb. Belə ki, qadın qılınc oynadanlar fərdi mübarizəni medalsız başa vurublar. Səbinə Kərimova ölkənin digər idmançısı Valeriya Balşakovaya qalib gələrək 8-də bir finala yüksəlsə də, final mərhələsində Macar rəqibinə uduzub. Bütün diqqətimiz komanda oyunlarına yönəlib. Bunun üçün çalışırıq, tapşırıqlar edirik, rəqiblərimizi tanıyırıq. Məşqçilərimizlə rəqiblərimiz haqqında danışırıq, onlarla görüşə hazırlaşırıq. Uduzmaq yaxşı deyil, ötən mövsüm mənim üçün yaxşı keçdi. İndi enişdəyəm, lakin öz üzərimdə çalışıram, müsbət nəticələr göstərməyə cəhd edirəm. Fiziki və mənəvi olaraq formada olmaq həmişə çətindir. Mənim üçün bütün görüşlər vacibdir. Особо не зачем куда-то дальше распыляться. Сейчас будем думать, пытаться все как это сделать. Мы примерно знаем уже наших соперников, с кем мы фехтуем. Qeyd edək ki, 3-cü Avropa oyunları iyulun 2-sində başa çatacaq.